Sürətlə inkişaf edib dəyişən və hər bir dəyişikliklə həyatımıza təsir edib iz qoyan texnologiya dünyasında ötən həftə nələr baş verib? Azercell-in təqdimatında Tech News rubrikasını izləyirsiniz. Ötən həftə Facebook-un Messenger-ı öz əsas mobil tətbiqinə geri qaytarması ilə bağlı xəbərlər yayılıb. Bu funksiya hələ ki məhdud istifadəçilər vasitəsilə test olunur və uğurlu alınarsa, Facebook tətbiqinin içində Instagramda olan mesajlaşma bölməsinə oxşar hissə görə bilərik. Qeyd etmək lazımdır ki, 2011-ci ildə Messenger Facebook-un əsas mobil tətbiqindən kənar əlavə bir tətbiqə çevrilmişdi. 2014-cü ildə isə o Facebook tətbiqindən ümumiyyətlə kənarlaşdırılmışdı. Space İsrailin aya göndərdiyi cihaz qəzaya uğrayıb. Ay səthindən 150 metr yüksəklikdə kosmik aparatın mühərriki sönüb, nəticədə aparat ay səthinə iradəli şəkildə nə bilməyib və yerə çırpılıb. Amma cihaz qəzaya uğramazdan əvvəl üzərində kiçik ölkə, böyük xəyallar yazılı posterlə son bir selfie çəkilə bilib. NASA-nın rəhbəri də daxil olmaqla digər mütəxəssislər İsraili qismən əldə olunmuş uğura görə təbrik ediblər. Belə ki, bu özəl vasitələrlə reallaşdırılmış ilk ay proqramıdır. Bereşit kosmik aparatın hazırlanması və aya göndərilməsi 100 milyon dollara başa gəlib. Məşhur Wikileaks saytının yaradıcısı Julian Assange Londonda yerləşən Ekvador səfirliyində 7 il yaşayandan sonra yerli polislər tərəfindən həbs edilib. Cəsus qalmaqalları, hökumət sıralarında korrupsiyalar, hərbi cinayətlər və s. kimi mövzularda gizli sənədləri paylaşmış Avstriyalı jurnalist Julian Assange 2012-ci ilin 19 iyun tarixindən bəri Londondakı Ekvador səfirliyində yaşayırdı. Wikileaks saytında hadisə ilə bağlı xəbər paylaşılıb. Burada Julian Assange'ın Ekvador səfirliyini tərk etmədiyini və Ekvadorun Londondakı səfirinin İngiltərə polisini səfirliyə dəvət edərək Julian Assange'ı həbs etdiyini bildirir. Daim yenilənən texnologiya dünyasından xəbər tutmaq üçün YouTube kanalımıza abunə olmağı, Instagramda bizi izləməyi və ən əsası bu videonu bəyəndiyiniz təqdirdə dostlarınızla bölüşməyi unutmayın.